Selam dostlar. Bugün gördüğünüz gibi size işler göstereceğim ve çömeği. Şu an biraz tabi karnınızda böyle kas olsun istiyorsunuz değil mi? Böyle karnınızda böyle şey çıkması için çok biraz çalışmalısınız. Yani ben böyle çalışıram. Yani bu kaslar üstünde çalışmışam. İndi keçək birinci böyle dayan. Birinci böyle jim eləmək lazımdır. Jim eləyəndə hayır böyle kasdan. Jim hər yer üçün güclüdür. Yani hər yeri güclü edir. İndi keçək qarnımdakı şeyin ətər çıxartıram. Belə ayaqlarınızı yerdən nəsə divana qoyun və uzanın. Birinci əllərinizi belə qoyun. Əllərinizi belə birləşdirin. İndi göstərdiyim kimi belə qoyursunuz. Əllərinizi belə birləşdirib qoyun. Ve uzanırsınız, özünüzü kaldırırsınız. Anladınız mı? Böylece karnınızda şeyler çıkacak. Şimdi merak edersiniz değil mi? O bir adamlar natar havada dombalaq aşırlar. Ben deyirəm, məncə merak edirsiniz. Havada belə qalmayır da belə dombalaq aşmaq. Bilenler bu videonu söndürsün. Yani bilenler bunu söndürsün, ketsin başka video. Ben belə eğebilirler. Yani elle de eləmək. En çok mesela elle kolaydan çok. Yani elsiz aşmaq istəyirsinizsə çox belə atlamanız lazımdır. Eləməniz lazımdır. Amma mən ayaq üstə düşə bilmirəm. Ayaq üstə düşə bildiyim zaman mütləq çəkəcəm nətər. Düşürəm. İndi kim dombalaq aşmayı bilir? Əlini qaldırsın. Görürəm oradan hamını. Bilənlər keçsin video. Ay, pardon. Dombalağı belə əlini qoyursan. Başqa böyle eləyirsən. Sonra bırakırsan elden. Ne gedirsən. Ama arka üstə dombalaq. Arka üstə dombalaq. Gördüğünüz kimi elədim. Yani belə eləyirsən. Sonra da belə eləyirsən. Əllərini belə eləyəndə, gedəndə əllərini belə tutursan. Sonra da ayaqlarını qaldırsan olur. Arka-arkaya dombalıq aşmaq. İndi her şeyi öğrendinizsə ben telefonu anama verirəm. Sağ olun. Gələn videolarımızda görüşərik.